Unutmaq yaxşıdır, yoxsa unudulmaq. Nə ilə gəlir? Hər kəsi pisdir. Yaxşı deyil. Yəni unutqanlıq cəmiyyətdə varsa, bu cəmiyyətdə inkişaf və problem həlləri olmaz. Mən Allah verdi Bayramoğlu Yolçiyev 1958-ci ildə Qərbi Azərbaycanında Cəhdalov oğlu mahalında dünyaya gəlmişəm. Mirza Qəlibov adına İncə sənət inusunu bitirmişəm. Adil İskəndərovun kursunu, Sumqayıt teatrında aktyor işləmişəm, müxtəlif rollar oynamışəm, İncə sənət inusunda dərs demişəm, musiqi li komediya teatrında çalışmışəm. Azərbaycan televiziyasında işləmişəm, minlərlə film səsləndirmişəm, Azərbaycan televiziyasında bir neçə musiqili verilişin aparıcısı olmuşam və 20 ildən çox ən çox tamaşaçılar tərəfindən sevilən sehirli gözqüy verilişində ofçi pirim obrazından bizim körpə balalarımızı sevindirmişəm. Bir sözlə 42 il idi. Mən ıı, bu sənətdəyəm. Peşman deyiləm, durum deyim ki, peşman olmuşam. Mənə baxmırlar, mənə fikir vermirlər. Amma ə, fakt faktdır. Mənim kimi minlərlə insanların problemləri həll olunmamış qalır. Məmur özbaşınalığı nə vaxta qədər olacaqsa, o qədər də bu problemlər heç vaxt həll olunmayacaq. Məmurlar ə, öz vəzifələrinə təyin olunduqda onlar elə bil ə, ailə üçün, özləri üçün, yəni öz ailələri üçün, bax belə birinci düşünəşirlər amma adi bir jek metrindən tutmuş, nə bilim, xırda bir məmura qədər götürsək, onlar əhalinin problemlərini həll etmək üçün əyləşiblər burada. Və mən incisənətdə bu qədər külüng döyməmə baxmayaraq, mən heç bir fəxrə də layiq görülməmişəm. Əvvəlki mədəniyyət naziri Əbilfəz Qarayev heç ümumiyyətlə insanı yaxın buraxmırdı, amma nazirlikdə struktur dəyişikliklər olub. Mən ümid varam və inanıram ki, Anar Kərimov daha düzgün yol seçib, sənətçilərin qayğısına qalacaq. Belə problemlər ki var, elə aktyorlar var, kirayədə qalırlar, elə aktyorlar var. Ümiyyətlə iş maaşları özlərinə çatmır. Yəni bunların hamısını nəzərə almaq lazımdır, çünki həm Mədəniyyət Nazirliyi, həm teatr cəmiyyəti, ümiyyətlə bu sahəyə baxan prezident aparatında ə, xüsusi şöbə var. Eyni zamanda Milli Məclisdə Mədəniyyət Komitəsi var. Düzdür, Qənrerə xanım məni də qəbul eləyib, mənim problemlərimə müəyyən qədər dəstək olub. Təşəkkürümü bildirirəm. Amma ə, mən uşaqlıq illərində çox əziyyət və zəhmət çəkmişəm. Uşaqlıq illərimə uyğun olmayan ə, ailəmə görə gedib harda-sa işləmişəm, çalışmışam, evə pul gətirmişəm və indi də mən utanmadan, çəkinmədən harda-sa su satardım, göy satardım, meyvə satardım. Burada nə var? Və bu 10 milyonluq cəmiyyətin bir nümayəndəsiyəm. Yəni mən nə yuxarıyam, nə aşağıyam, fərqi yoxdur hamımız insanı amma əlim əsir, məndə Parkinson xəstəliyi tapıblar və 3 ilə yaxındır ki, mən bu əziyyəti çəkirəm. Bir çox həkimlər, klinikalar məni təmənnansız qəbul ediblər və hal-hazırda bioloji tibabət klinikasında müalicəmi alıram. Mən Səbirə xanımə, Elxan müəllimə, Aygün xanımə və bütün o bioloji tibabət klinikasının kollektivinə təşəkkürümü bildirirəm. Bir çox klinikalar əvvəlcə məni çağırmışdılar. Xuramın xanımına təşəkkürümü bildirirəm. Milano Hospital Məlahəd xanım, Nərigər klinikası və s. çoxdular. Yəni Azərbaycanda elə bir həkim, elə bir nevro, nevroloq, nevropatoloq yoxdu ki, mən ona bərəcət eləyim. Hamsına təşəkkürümü bildirirəm çünki tam Ürəyləndirəm, məni tam təmənasız, hətta dərmanlarımı da alırlar. Amma bu xəstəlik sağalmır. Çünki bu xəstəliyin dünyada ə, müalicəsi yoxdur. Məndə elə arzu eləyərdim ki, ya Heydər Əliyev Fondu, ya Səhiyyə Nazirliyi, ya ümumiyyətlə ə, müəyyən varlı, o, karlı təşkilatlar ə, Bakıda da, Azərbaycanda da Parkinsonizm mərkəzi açsınlar. Çünki mən o klinikə gedəndə görürəm ki, mənə birlikdə onlarla məndən də 5-6 gündə xəstələrimiz var ki, çox əziyyət çəkirlər, çünki bunun dərmanları da çox tapılmır və xüsusi idman hərəkətləri lazımdır, gün ərzində onlara xüsusi diqqət yetirmək lazımdır. Buna görə çox qüman edirəm ki, yaxın gələcəkdə bu məsələ ilə bağlı müraciət olar və Bakıda da Parkinsonizm mərkəzi açılar, necə ki, digər ölkələrdə var. İndi mən Teatrda işləmirəm. Sağ olsun Necat Qazımov bir neçə dəfə məni teatrı dəvət elədi. Biri mənim 60 illik jubileyim münasibəti ilə əziz nəsinin öldürsənə məni Cənixom tamaşasını oynadım və bir tamaşa da Schwarzın kölgə tamaşasında yenə oynadım. Yəni sosial məşğul olanda insanın bir balaca xəstəliyi də azalır. Mənim xəstəliyim azalır. Amma sosial mən işləmirəm. Məş bir yerdən nə təqaüd alıram, nə əlilliyə görə mənə dillər gedir. Na bilmə, hər də nər də nər də o qədər idarələr dedilər ki, dəmən fikrimi dəyişdim. Yəni əlil olan adam göz qabağındadır da, ona əlillik təqaüdü verməyəlar. İşləmirəm, 4 evladım, 5 nəvəm var mən onlara bir məni kimi millərlə insan var. Yəni mən cəmiyyətdə fərqli bir insan deyiləm. Sənətçiyim, kimsə çörəkçidir, öz işinin ustasıdır, kimsə pinəkçidir, kimsə nə bilim hərə bir peşənin ustasıdır, sahibidir. Yəni bizdə fərq yoxdur. Sənət sənətdir. Hər bir sənətkarada hörmətimiz var. Sadəcə olaraq <coughs> mən çıxış yol axtarıram. Mən sizin kanalı vasitəsilə mən bizi sevən vətəndaşlara yaxşı insanlarımız çoxdur, imkanlı yaxşı insanlarımız, xeyirxah insanlarımız çoxdur. Mən güman edirəm ki, onlar bilavasitə hər an yardım kömək edə bilərlər, çünki bu xəstəliyin müalicəsi deyirəm yoxdur, amma Moskvada, Türkiyədə, Almaniyada, İsraildə ə mərkəzlər var ki, müəyyən mənada bu xəstəliyin təsirini azaldırlar. Hətta lap çətin vəziyyətə düşəndə cərrahi müdaxilə də edirlər, beyinə nəbiminə qoyurlar. Mən onları YouTube kanalında tamaşa etmişəm. Bunun üçünsa hardasa 30.000 dollar belə civarında dedilər ki, hələ bir ə, o əməliyyata getməy var, gəlməy var, sonra 6 aydan bir sonra gedib gəlməy var. Mən, mən belə imkanım yoxdur. Həyata insan bir dəfə gəlir və çalışır ki, yaxşı əməlləriylə, xoş əməlləriylə yadda qalsın. Mənim küçədə görən ə, vətəndaşlar, sakinlər məndən çox belə ürək yanğısıyla danışırlar. Hər dəsilə bilmənə yazıqları gəlir. Amma nə bilim vallam, mən indi bu da bir fəstəli idi, bu da bir bəladır, gəlib məni tutub. Mən sadəcə <coughs> yenə mədəniyyət nazirliyinə müraciət eləyirəm. Anar Kərimova müraciət eləyirəm. Mən ə, prezidentimizə müraciət eləyirəm, vicə prezidentə müraciət eləyirəm. Hərə xanıma, bu sahəyə baxan, Qənirə xanıma yenə müraciət edirəm ki, mənə fəxriat, 42 il məsnədəyəm, mənə fəxriat vermirlər. Bir dəfə məsəl üçün deyirlər ki, niyə bu insan öləndən sonra tərifləyəcək? Hayf şahvel iş aparardı, hayf belə o biriydi. Ay da nə yaxşı insan idi. Niyə öldürə yox? Mən səhnədə də oynaya bilərəm, efirdə də belə fəaliyyətimi davam etdirə bilərəm. Ə, yəni vallahi belə indi bizi izləyən ə, tamaşaçılar ağlamaq kimi başa düşməsin. Mən xahiş edirəm, yəni kimin imkanı var, kömək eləsin, kimin imkanı yoxdur, o elə özünün min dən dərdi var. E, və mənim simamda minlərlə bu xəstəliyi keçirən insanlara kömək istəyirəm ki, o insanlar bir yerdə olanda hərə bir probleminin bir tərəfini söyləyir və müalicəsindən danışır və neyinib, nə təyirli, bir-birinə kömək olur və orada məyə ilə gəlir ki, bu burada şəhərdə bir müəyyən bina açmaq, parksanisum xəstəlikləri üçün o qədər də çətin olmaz. Ora həkimlər, məşqçilər təyin olunusun. Çünki bu xəstəliyi idman hərəkətləri vacibdir, rəqs hərəkətləri vəcibdir dərman preparatlar preparatları bundan başqa eyni zamanda qida rasionu gərək uyğun ola və bunun üçün dövlət vəsait ayırmalıdır və bir yer ayrılmalıdır. Mən əsas bu məsələ üzrə çünki fəxri addı, yəni təqaüddü. Mən indi <coughs> artıq övladlarım işdəmillər, nəvələrim, beş nəvəm var. Demək olar ki, əsas üçün mənim çeynəmə düşür. Mənim də müəllimlə nə işə gəlmir. Amma vallahi ədalət nə başsa hökm sürəcək. Ədalətsiz bir cəmiyyətdə ədalət olmayan bir yerdə yaşamaq və oturmaq o da püzgün deyil çünki ə, istər istəməzs nə vaxtsa o ədalətsiz insanlar ki var, məmurlar ki var, hər şeyi uzadırlar, uzadırlar bu gün sabah, o bir gün və nəticədə insan dünyasını dəyişir. Mənim elə gəlir ki bu çözülən bir problemdir. Hər bir insanın məsələn orta məktəbdə götürəy müəllim dəstəyi Mən yadıma gəlir, elə müəllim var idi ki, kim yaxşı oxuyurdu, elə bütün günü ancaq onlarla məşğul olurdu. O oxumayanlara heç fikir vermirdi. O düzgün deyil. Yəni hamıya eyni münasibət gərəkdi. Biri böyük adamdır, tez qaçaq onun qapısına çağ gəlsin, girsin. Onla, yəni tutağı xüsusi idi birinci o, sonra o biri. Mən hər dən mənə deyirlər sənətkar keç qabağı deyir, utanıram. Biram yox, kainkə istəyirəm də, növ yəni növbə ilə də hər şey. SSR dövründə e, mən yəni 1979-cu ildə institutu bitirmişəm, elə Sumqayıt teatrına təyinat almışam. O dövrdə adalmaq çox çətindi. Yəni adın özü onu göstərir, əməkdar. Yəni e, nə qədər sənin gələ o 20 il, 30 il səhnə fəaliyyətin ola ki, sənə fəxrəd ad verənlər. Məsəl üçün mən sadalaya bilərəm bir iş çox sənətçilər, aktyorlar, müğənnilər. Eləmişkisə Kuləskarov kimi böyük bir sənətkar heç adı almadı. Getdi. Elmira Rəhimova neçə ildən sonra xalq artisti oldu. Nişa Qasımova və bir çox aktyorları da sadalaya bilərəm. O dövrdə çətin idi almaq, çünki məhsul bir iş idi ki, hər adamı o adı ilə paylaşmırdılar kədəy 30 il, 40 il sənin səhnədə, sənətdə fəaliyyətin ola. Biz kolxozlara gedirdik, cəbhə bölgələrinin gedirdik, uşaq evi, qocalar evi, sapxozlarda, kolxozlarda lafetin üstündə tamaşa oynayırdıq. Günün altında həm mən Hacbabovla, Bavrovla rəhmətli ilə işləyirdim. Elə vaxt olurdu ki, gündə 5 sians konsert verirdi, tamaşa verirdi belə 45 gün qastrol səfərlərində olurdu. Hələ onunla belə bizə heç ad haqqında heç fikirləşməyə imkan yox idi. Çünki o vaxt Siyabuş Məhəmmədov ona də rahmet etsin, Hac Baba onlar da bir xeyl sahnədə işləmişdilər. Sonra onlara hələ əməkdar və sonra xalq artisti verdilər. İndiki dövrdə xalq artisti olmaq nə bilm indi mən heç kəsin danışa danışmaq fikrim yoxdur kim alıbsa, kimə verə bilərsə, halal xoşlar olsun. Sadəcə olaraq xalq artistlərinin indi istər teatrda, istər mədəniyyətin hər hansı bir sahəsində olan xalq rəssamım deyim, xalq artistim deyim, xalq müəllimim deyim, onların müəyyən yaşa çatandan sonra evlə təmin olunması bu Yaxşıdır amma hər halda evsiz insanlar da var. Elə adam var ki, 2 dəfə alır, 3 dəfə alır. Evsiz insanlar var ki, onlara da qayğı göstərilsə daha yaxşı olar. Çünki yadıma gəlir Sovet dövründə aktyorlar üçün, kino aktyorları üçün elə Azərbaycan film kino studiyası yanında bina tikmişdilər, aktyorlara ev verirdilər. Yazıçılar üçün sanatoriya vardı Mərdəkanda. Yazıçılar, şairlər oturub orada bir ay həm dincəlib, həm də yaradıcılıqla məşğul ola bilirdilər. Ya aktyor evimi deyə, ya falan. Yəni sənət adamlarına çox dəyər verirdilər o dövrdə. İndi düzdür, prezident təqəridə müəyyən məbləğdədir bir çox sənətkarlarımız alırlar. Maaş nöqteynəzərdən o dövrdə standart idi maaşlar, yəni Sovet dövründə. Amma hamıya çatırdı da. Çünki ərzaq mı deyə, məişət xidmətləri mi deyə çox 2 qəpi işi olan yerdə və ya ta 1 manat qəndi olan yerdə və çörəyi 20 qəpi olan yerdə o dövrdən danışıram. Ha, ya nə pulu o 120 manat dalsan, da 200 manat dalsan, da onu sən bölə bilərdin, gedib kurortda dincələ bilərdin, evlad və toy eləy bilərdin, hər şey eləyərdin o 200 manatla, 150 manatla. Amma indi ə, 100 manatla elə marketə girəndə saçlarım bir-bir durur ki, mən bununla nə alım? Yəni o bahalıq nöqteyi nəzərdən. Və aktyor çündə məsəl üçün Vay, görədilerdim ki, yaşlı aktyorlar, xalq artisti olanlara həm ev verirlər, təawsullar, həm yaxşı təqaüd verirlər. Amma işdən çıxartmasalar daha yaxşı olar. Çünki aktyor bəki dünyada yeganə peşədir ki, bütün peşələrin, sənətlərin toplumunu deyək. Yəni bu gün mən prokuror oynayıram, sabah cinayətkar oynayıram, o bir gün başqa bir obraz yaradıram. Bunlar hamısı obrazlardır. Və ə, rus teatrında belə hadisələr olub ki, tutaq ki, aktrisanın qışları tutulub, o əlir arabasında gəzir. Müəllif məs onun o vəziyyətinə uyğun əsər yazır ki, aktrisa ruhdan düşməsin. Və də Zelzin adlı bir aktyor vardı, 103 yaşında səhnədən yəni dünyasını dəyişdiyə getdi. Ümumiyyətlə aktyor səhnədən getməməlidir. Yəni onu təqayda çıxartmaq olmaz. Çünki biz həssas adamlarıq və bilirsiniz indi bax mənə ki, bu qədər heç kəs fikir vermir. Yəni düzdür, yəni insanlar bir çox qurumlar dönə-dönə zəng ediblər mənə, yardımlar da olub, ərzaq yardımı da, pul yardımı da. Mən oturur burada deyə bilmərəm ki, tam unudulmuşam. Və ümumiyyətlə mən hansı qapını açsam xoş üzlə məni cəmiət qarşılayar, hansı kafedə yemək yeyirəm çoxu. Adi bir şey idi ki, mədnikman adam, yox, yox, mənim göt, avtobusda yox, yox, nə danışırsınız. Metroda polisi yox, yox, keçin xahiş edir. Bu mənə ləzzət eləyir. Yəni o xalqın diqqəti mənə ləzzət eləyir. Və mən çox şad olardım ki mənim artıq 64 yaşım var. Yəni nə təq qaydalıram, nə fəxr adım var ki, ona görə pul alım, nə maş alıram. Yəni hələ ki insanların köməyi ilə yaxşı dostlar var, yaxşı qardaşlar var. Onların dəstəyi və köməyi ilə o adam utanır hər dəfə. Yəni amma bunlardan hamısından çox mən xəstəliyimin dərdindeyim. Bayaq təkrarladım, yenə deyirəm ki, o mərkəz yaransa daha yaxşı olar. Və ümidvaram, inandıram ki, sənətsevən insanlar məni başa düşdülər. Mən xalqıma arzulayıram ki, yəni problemsiz bir həyat arzulayıram. Çox çətin arzudur. <laughs> Amma arzulayıram. Çünki insanı qocaldan, məhfiləyən, xəstələndirən Həyatdan küstürən problemlərdir. Problem bir də var özünüzün yarandırır, bir də var kimsə yaradır. O düzgün deyil problemi yaratmaq. Və mən yenə təkrarlayıram ki, mən aktyoramsa, mən səhnəyə, sənətə və xalqa qulluq eləməliyəm. Mən hərbçiyəmsə, vətənə, torpağa, bütövlüyə qulluq eləməliyəm. Mən hər hansı bir sahə üzrə məmuramsa, Mən birinci o sahə üzrə problemli sahələrdə, o hər bir sahədə problemlər ən qədərdir. Onları tapıb həll eləməliyəm, onda hər şey gözəll olar. Yoxsa israfçılıq eləyəy, birinin 5 dənə olsun, birinin heç olmasın. Axı biz elə bir cəmiyyətdə yaşayırıq, bütün dünya bizi göstərir, "A, Azərbaycan belə inkişaf edir, Azərbaycanın inkişafını görürsüzmü?" Bütün dünyanın bir çox ölkələri ilə yan-yana gedir. Muharibədə qalıb gəlir gəldik çox gözəl uzun illər insanların ürəyinə qavar bağlamış o problem həll olundu. Birazdan lap yaxşı olacaq inşallah. Problemlər belə çözüləcək. Amma yenə təkrarlayiram ki, o problemi həll edə bilən adamları işə təyin etmək lazımdır. Məncə ki, onlar xalqa daha yaxın olsunlar. Çünki səs verən də xalqdır, seçən də xalqdır, sevən də xalqdır və əhsiziyyət çəkəndə xauf olmamaldı. Yəni e, sənə dəstək olan insanlar hər hansı bir rayonun tutaq icra başçısı, e, hər hansı bir e, idarənin müdürü, yenə təkrarlayırəm, özünə e, nə insə, özü üçün nə yaradırsa, gərək birinci qonşusu üçün, e, onun öz vətəndaşı üçün onu eləyə ki, Yenifəsfə yəni, müvəqqəti şey idi də. Insan, i̇nsan insanlığında qalmalıdır. Vəsfə Hacı Zeynalabulaq evin vəcifəsi var idi. Çox sadə baxırdı. Onu Rusiya Duma nəsə məhərs eşdilər, hələ işləyici adi baxırdı ona. Amma fikirləşirdi su çəkim, yol düzəldim, bağsalım kimsə göndərim xarici oxusun, təhsil alsın, Azərbaycan üçün, gələcək üçün belə nəsə eləyə biləcək insanları seçib göndərirdi, maliyyələşdirirdi, teatra pul ayırırdı, təhsilə pul ayırırdı, hər yerə pul ayırırdı, bilirdi ki, bunlar hamısı müvəqqəti maddi vasitədir, cansız, ruhsuz, yalnız və yalnız alver üçün, yalnız və yalnız nə bilim nə üçün işlənilən qızıldır, puldur, amma Nizami Gəncəvi Məhəmməd Füzuli və yaxud da ki Əliğa Vahid, Səməd Vurğun, Mükail Müşfi. Yəni demək, çox şairlərimizi sadalaya bilərik ki, onları da ola bilərsin bəzən ə, çevirmək istəyirlər ki, sən başqa üsuldə yaz, sən belə buruqda yaz. Dövrə zəmaniyə uyğun insan addım atmalıdır, amma o deməyə də el ki, sən mübariz olmamalsan. Mən məsəl üçün öz xəstəliyimlə mübarizə aparmasam, mən ona təslim olsam, məyə yığılıb qalaram birdə. Mən mübarizə aparıram vətən xahiş edirəm yenə tələb eləyirəm ki biz o parkinsonizm xəstəliyinə tutulan insanlar bir cəmiyyət yaradaq, bir nə bilim dünya ölkələri də bizə kömək eləyərlər, mənim elə gəlir ki mən belə işdən başım çıxmır amma başı çıxan insanlar var ki, bu işə rəhbərlik eləsinlər, biz müraciət edirik dövlət başçısına, nə bilim ali şavetə, nazirlər kabinetinə ki, bu mərkəz yaradılsın və xaricdən mütəxəssislər gəlib, bizim mən o klinikalarda onlara baxa bilmirəm. Valla yaşlı insanlar də ilə artıq həyatdan bir zibilər danışdıqları ilə tam əsillər. Məndə indi hələ birinci mərhələdə amma bunun gələcəyi də var, bilirsiniz. Mən həmişə kimlənsə problemlərə ehtiyacdan nədənsə danışanda yadıma Rəbizon Kruzu düşür. O düşür bir adaya, gəmi fəlakətə uğrayır özünü öldürmək istəyir, sonra fikirləşir ki, mən niyə üçün özümü öldürməliyəm? Baxır, boş adada heç nə yoxdur. Sonra öz küməsini tapır, pətniçə, nə bilmərəm, hardansə bir tutquşu gəlir, hardansə bir keçi gəlir, bir dənə buğda tumu tapır, əkir, əyinə müxtəlif dərilərdən paltarlar tikir, axır yaşayır cəmiyyətdə. İndi cəmiyyətimizdə bir fikir formalaşıb ki, hər şey dəfələrlə qiyməti artıqdır. Məsəl üçün bir ailədə 5 nəfər varsa, orada 2 nəfər əmək fəaliyyətindən məşğuldusa, o heçür ərzaqları və məişət xidmətlərinin pullarını vermək iqtidarında deyil vaxtilə fərmanlar var idi ki, dövlət başçısı borcu olan insanların o problemini həll etmək üçün bir illik tutaq ki, borcdarı silirdi. Belə olsa məyli gəlir ki, müəyyən mənada cəmiyyətdə olan insanlara kömək olsa yaxşı olar. Çünki vallahi yenə təkrarlayacağam. Bizim evdə məsəl üçün 3 dənə, 4 dənə çörək alırıq gündə. Daha çox çörək insanı doydurur, daha çox çörək ehtiyacı var. Adam baş çörəklə qənd yeyir, bir uşaq baş tomatla da yeyirdi, qəndlə də yeyirdi. Axı çörək doyumculuq bir məhsuldur. Un vacib bir məhsuldur. O onu mən əvəla mən kimi amma bir vətəndaş kimi deyirəm ki, ucuz olsa yaxşı olar. Yəni biz Rusiyadan alırıq, Qazaxıstandan alırıq, onun kimdən alırıq. Amma hər halda xalqı ön sırada tutmalıyıq ki, onların bunu almaq imkanı varmı, yoxsa yoxdumu. Və adi vətəndaşlara da arz edirəm ki, biz yaşayıb yemək üçün düzgün fikir deyil. Biz Yemək üçün yaşayırıq, yenə düzgün fikir deyil. Amma niyə yaşayırıq? <laughs> Ailəmizi, öcümüzü qorumaq üçün. Ruhdan düşmək çox pis cəhət. Mən yenə bayaq dedim ki, mən keçəllərdə xəstəyəm, ruh düşkün olmaq istəmirəm, fikrim də yoxdur. Və bütün dünyada var bahalaşma, amma bütün dünyada o bahalaşmanın məsəl üçün 10 manatdır, sənə 9 manatı qaytarır. Yəni 1 manat uza bilərsən, eybi yoxdur. Amma bizdə tutaq ki 30 manat sənə verir, 50-60 manat o bahalaşdırır. Bu başa düşmək olur. Amma yenə təkrarlayırəm ki, çörəkdür, qənddir, müxtəlif ərzaqlardır, hər nədir, iqtisadi, nə bilim, marşrutlardır, falandır, falandır bahalaşırsa Bular həm o demokratik partiyə atılırıq. Gərək ə, yenə ilk növbədə burada əziyyət çəkən insanları fikirləşək. O əziyyət çəkən insanlar da ə, gərək ə, inam hissini itirməsinlər. Ola bilər də indi müəyyən problemlər var. Müəyyən yerlərdə məmurlar oğurlayırlar. Nə bilim dövlət başçısı bəzilərini, bir çoxlarını belə deyək, həbs elədi. Onların cəmiyyətdə nə qədər ziyankar obraz olduğunu biz bilirik. Ümumiyyətlə <coughs> hər bir sahənin öz özəlliyi də var, çətinliyi də var. Amma aktyor sənəti qeyd elədiyim kimi çox həssas bir peşədir, çox xüsusi diqqətə ehtiyacı olan bir peşədir. Və adi klub müdirinlərini tutmuş, yəni mədəniyyət səiasində yüksək vəzifələrdə olan insanlar mədəniyyətin inkişafına xüsusi təkan verməlidirlər. Çünki mədəniyyət xalqı tanıdır, xalqı sevdirir. Məsəl üçün bir alim Qasımovun ifası milyonlarla ə, digər xalqların, millətlərin ə, bizim sənətkarə alqışı, o sənətin böyluğuna alqışı. Zeynəb xanımın vaxtilə Rəşid bəy Pıtubun, Müslim Aqamayev indi yəni, də deyirlər ki, Azərbaycanlıdır, Azərbaycan xalqının evladıdır. Onlar ə, öz başlarına ə, belə hanım deyiblər. Onlar da müəyyən mərhələlələr keçiblər və indi bizdə demək olar ki, mədəniyyət sarayları yoxdur, mədəniyyət klubları yoxdur. Çox təsir. Biz hamımız oraya yetirməliyik. Uşaq gəlir ora 10 yaşında, 11 yaşında, orada tikiş dəxi var, musiqiçi var, nəm rəssamlıq var, aktyorluq var. Hətta biz gedəndə 60, 55, nə bilim, yaşında kişilər də axşam işdən çıxıb gəlirdilər tram dərnəyinə məşqə, yəni maraq olurdu, yığışırdıq, bir məhdən atışırdıq, yemək bişirirdiq, yirirdik, harasa qastrola gedirdik. Bax, mədəniyyətdə bu sahə çox vacibdir. Yəni o klubları bağlamaq olmaz. Və ə, indi, yəni çox da uzun müddətdə deyil, mən yenə təkrarlayırəm ki, Mədəniyyət Nazirliyində struktur dəyişikliklər olub və ümidvaram, inanıram ki, onlar bütün sənət cəmiyyətində olan insanlara daha xüsusi bir münasibət bəsləməlidirlər. Onların problemləri ilə tanış olub və sadəcə tanış olub onu qətliyib siyməyə qoymaq yox, tanış olub o işi həll eləmək, mütləq şəkildə həll eləmək üçün Ya köməkçisnəmin müavinlənmə kiməsə əmr verməli ki, bu gün sənət adamları kimə müraciət eləsinlər? Yaxşı, gedirsən. Ə, sosial fonda deyirlər ki, sənə heç nə yaşım çatmır. Tirəm xəstəyəm deyirlər, onun da gedib 2 ayınla mharda yatıxstəxanada yat filan. Yaxşı, burdan pul almadım. Naziri bilir ki, mən işləmirəm. Əlacağım yoxdur heç nə. O mənə naziriə işə qəbul edib maaş verməli. O mənə necə maaş versin? Amma fondlar var, mədəniyyət fondu var, nə bilim digər fondlar var ki, həmişə ehtiyacı olan adamlara, aktyorlara dəyər vermək lazımdır. Məsəl üçün Adib bir sənətçi öləndə xalq o rəhmətə gedir. Onun keçmişindən, sənətindən danışmaq əvəzinə dillər görürsən Fəxir xeyabanında dəfn edəyək dilər yoxsa ikincidə yoxsa heç birində? Sonra dillər müraciət elədi, ordan daşdan səs çıxdı, ordan səs çıxmadı o Bu, boyda kişinə apardığın nə bilmə. Yəni torpaq, insan fərqi yox deyəsən fəxr xeybanda dəfn olulursan. Qeyri fəxr xeybanda. Əsas odur ki, sən insanların qəlbində dəfn olunmayasan. Öz işinlə, öz yaradıcılığınla, öz səmimiyyətinlə, öz istedadınla özünə ömürlük bir abidə yaradırsan. Ya ort artıq dəfn olundun. Öləndən sonra nəfərki var ki, yəni insanlar istəsələr, sənla be dağın başında da dəfn olsun, gəlib səni tapıb ziyarət eləyə bilərlər. Amma e, yenə təkrarlayırəm ki, e, ölümdən danışmıaq, e, tam əksinə mən istərdim ki, aidiyyətli qurumlar sənət adamlarına xüsusi diqqətlə yanaşsınlar. Çünki sənət adamları özləri üçün yaşanmırlar, xalq üçün yaşayırlar. Xalqın gülüşüdə, xalqın sevinci də, xalqın rəqsində, zümzüməsində hamısı sənətlə bağlıdır. Və Azərbaycan xalqı istedadlı xalqdır. Elə bir körpədən tutmuş, sağqa qala soruşsan, ən azından bir muğam oxuyar, bir mahnı oxuyar. Nə bilim, dünya klassiklərindən nə şey ifa eləyə bilər. Çox istedadlı xalqıq və bu istedadları qorumaq lazımdır. Bu vacib şərtdir. Onlara gələcəkdə yol göstərmək lazımdır və mən Yenənuram ki, düzüdüz, əyri-nəyri göstərən sizin kanalda mən həmişə demişəm və yenə təkrarlayırəm ki, problemlər çox deyil. Nə bilim, müəyyən işlər var ki, onlar olmamalıdır, amma olur. Hər halda yenə təkrarlandırırım ki, son anda ədalət hökm sürmə- ölsürməlidir. Çünki ədalət olan cəmiyyətdə ruh hüsrətli yollar. Nolar nə ki, Nəsimi filmində görürük İbrahim Şah o dava gedir, biri qızılını, biri üzüğünü, biri nə bilməyib də qabını gətirir ki, silah alsınlar, ya yəni, neynəsinlər, ölkəni qorusunlar. Yəni məy ilə gəl ki, bizim xalqımız son tükəsini də verir. Yəni bu 44 günük müharibədə gördüz küçələrə Ağşan, ocavanlar, qocalar, yaşlılar gözlərindən yaş tökürdü çünki biz vətənə bağlı insanlarıq. Biz vətəni sevirik və gəlin var kasıb, məmur, sadə vətəndaş, nazir, nazir müavini və digər şəxslər bu vətəni, bəvə bu vətəndə yaşayan xalqı bizə dəstək verirəm. Bizi sevən o xalq qoruyaq. Azərbaycanda teatrlar və digər məcenət ocaqları fəaliyyət göstərir. Və orada çox istedadlı insanlar çalışır. Amma mən indi gənc tamaşaçılar teatrından danışım. Orda artıq o yeniyetmə yox, gənc yox, artıq orta nəsil inkişaf etməyə başlayır çünki o gənc aktyorlar orada çox az maaş alırlar o ailə saxlamaq, ev saxlamaq, özünə baxmaq, hansı inkişafdan danışmaq olar. Əgər Kino Studiya 30 ildir qapıları bağlıdır. Burada düzdür, ilərzində bir film, iki film, bəzən üç film də çəkilir. Bu son illər bəzi filmlər beynəlxalq müsabiqələrdə təqdim olunur. Və biz də yenə təkrarlayırəm ki, çox istedadlı cəvanlar, çox istedadlı bu əsl sənətə qulluq edən gənc nəsil nümayəndələri var ki, onlar sadəcə tupikə düşüblər, qaranlığa düşüblər. Onlara yol açıb, o, mütləq şəkildə ö, kömək eləmək lazımdır. Mən gənc cavanlarımızın Akademik Milli Dram Teatrından götürəyəm, Rus Dram Teatrı ilə gedəyəm. Mənim çox getdiyim ö, teatrlardan biridir. Ö, çox istedadlı adamlar var. Bilirsiniz, onlar ö, körərlər ki, burada maaş azdır, diqqət azdır, köçüb gedirlər Amerikaya, nə bilim Norveciyə. Biz əksinə hər hansı bir Şvetsiyada, Amerikada, Fransada, xaricidə olan tutaq yaxşı bir həkim, Azərbaycanlı yaxşı bir hüquqşünas, yaxşı bir aktyoru böyük məbləğdə onlara maaş, pul verib bura gətirməliyik ki, burada inkişaf olsun. Burada o sənət oğullar olsun. Ola ki, məsələn Azərbaycan vətəndaşı kosmosa uçub amma Azərbaycanını kosmosa uçmuyor. Və Azərbaycanın kosmosu Kərim Kərimov doranın rəisi olub bütün kosmik gəmilərin uçuşlarından falanın hamısını o baxırdı amma bizim kosmonavtımız olmuyor. Yəni bizim yüzlərlə, millərlə cizgi fəhnədli və bədii filmlərimiz çəkilib, müxtəlif beynalaxaq müsabiqələrdə mükafat alıb amma Oskar almıyor. Bu da bir arzudur da, bir istəy idi. Məsələn, hər hansı bir Məmurun nə arzulayır ki, mən nə bilim Milan'da keçirilən, İtaliyada keçirilən falan müsabiqənin qalibi olmaq istəyirəm. Mən Yalta musiqi müsabiqəsinin qalbu yaxşı fikirdi. İnsan gələ həmişə irəli gedə, insan gərək, gərək qarşına qoyduğu məqsədi həll eləyə. Amma orda ki, qabaqda mən də deyirəm ki, məmur özbaşınalığı, müəyyən bürokratik hərəkətlər olanda artıq o insan ruhdan da düşür, artıq həvəsi də olmur. Sən görsən işıq gəlir. Mən məsəl üçün deyirəm ki, bizdə elə müəllim var ki, elə oxuyur, artıq cavan, orta yaşlıdır, əvvəl pedaqoqdur, müəllimdir. Ona imkan yaradaq, ona bir pinə verəy, ona bir otaq verək ki, bizdə məsəl üçün hər hansı bir sahə ləhlilirsə, tutaq ki, simfonik orkestrimi deyək, xalq çalğı qalətlər ansamblimi deyək və ya da ki, sənədli filmlər bizdə çox gözəl çəkilir. Sizə deyim, Azərbaycan sənədli filmləri bu dəqiqə dünyada bir çox müsabiqələrdə iştirak edirlər və mükafatlar da alırlar. Qısa metrajlı filmlər müsabiqəsi keçirilsin, PESTES Azərbaycan Film Kinastudiyası nəhayət təmir edilsin, aktyor studiyaları yaransın. Bilirsiniz, bunlar hamısı həm cəmaatın marağıdır, həm də dünyaya çıxış deməkdir də. Yəni hər sahədə biz neftimizlə tanıyırlar, nə bilim idmançılarımızla tanıyırlar, musiqiçilərimizlə də tanısınlar, aktyorlarımızın da tanısınlar. E, Dedik, de, sanki ta Vandam gəldi Azərbaycanə, fırlandı, çıxdı, getdi, gəldi, getdi-getdi də amma vandamı saxla burda deyən ki sənə şərait yaradaq sən də bizə kömək elə. Tutaq ki bir kurs ıı, yaradaq sən də orada tanıdığın rejissorları dəvət elə burda Azərbaycan biz sovet dövründə hamidan yaxşı olmuşuq. E, biz bir çox ölkələr var ki gəl bizdə öyrəniblərin kino çəkməyi, kenastudiya Bəli, bizim texnikom, teatr texnikomu o, o vaxt ödəvirdi olub ki, çox oyun gələrdə olmayanda Azərbaycan da yüksək səviyyədə olub. Müharibə 41-45-ci illərdə demək olar ki, bütün filmlər elə Azərbaycan filmdə çəkilirdi başqa respublikalar çünki müharibə gedirdi. Yəni bizdə vaxtilə dahi bəy aktyorlar olub. Hüseyn Seyidzadə, Adil İskəndərov, Əlizadə Ata kişiyev, Həsən Şəhidbəyli və bir çox görə biləmir yolar milli ruhda xalqını vətənlini sevən dəyərli rejissorlarımız. Pintə də lazımdır, vacibdir. Vacibdən də vacibdir ki, bizdə milli dəyərləri qiymətləndirə bil. Bəzən deyirlər mövzusu yoxdur, tirəmiya yoxdur. Bax, aldıq Qarabağımızı, aldıq Azıq mağarası. Böyük bir mövzudur da. Onu bir fantastik formada bir film çəkib dünyaya göstərməyə ular ki, ilk İnsan yaşayışı məkanlarından biri Qobustan. Həm pöyür bir mövzudur. Çəkəndə nöçək məsuz. Şah İsmail e, Türklər e, bizə qardaş ölkədir indi. Görürsüz bir e, mənfi də olub, müsbət də olub. E, şahların, sultanların e, haqqında 100 səhərə, 150 səhərə film çəkirlər. Orda, yəni şoğarlarını da verirlər, milli mətbəxlərini də verirlər, musiqini də verirlər, patriyotluğu da verirlər, hamsını verirlər. Bizdə də ağ qoyunlar olub, qara qoyunlar olub, səfəbillər olub. Çekin. Niyə çəkilmir? Çünki bayaq dedim kinaslıca bağladı. Böyük aktyor qüvvəsi yoxdur. Aktyoru gələcək yaxşı başsın ki, o tanınsın, sevilsin, çağırsınlar başqa ölkələrdən bizim aktyorları orda çəkilsinlər də. Çox nadir elə aktyorlarımız oldu. Rasim Balayevdir, Fəxrəddin Manafovdur. Bir çox, bir neçə belə aktyorumuz ancaq xarici kinostucular tərəfindən də amma yaxşı olar ki, bizdə tanınaq, seviləyək Kasparov bizim çörəyimizi yeyib bütün dünyada məşhur Kasparovdur. Yəni Azərbaycan istedadlar diyarıdır. Mən elə rus o səhnəsinin sadalasam yarısından çoxu Bakı çörəyinli Bakı ümumiyyətlə həmişə Sovet dövründə dən indi də musiqi sevən, musiqiyə dəyər qiymət verən, musiqili, sənəti sevən bir şəhər olub. Ölkəmiz bax belə bir ölkədir. Ona görə cəvanlarımıza yardım, kömək və dəstək lazımdır ki, biz indi ölüb gedəcək, gələcək boş qalmasın. O bayağı şeylər, o nə bilim ordan-burdan bunlar yol açıp gəhsaxlamamaldı. Onları qoparıb yerində əsl, dünyavi ölkəni, xalqı, milli adət-ənənələrimizi, vətənpərvərliyimizi, xalqa məhəbbətimizi, Azərbaycanımızı tərənnüm edən gözəl filmlər çəkilməlidir. Ki bu sərhədi aşsın, daxsın və yenə də desinlər ki, bəli, bu dəfə də biz çay idmançılarımız olimpiadada nə qədər medallar alır, biz sevinirik. Hər dəfə dilə xırda bir öncə görəndə nə qədər dünya çempionatında, Avropa çempionatında medallar alır. Qo o ödüllər bu sahədə də olsun. Nə olar ki? Yaxşı teatr tamaşası, yaxşı kino, yaxşı sənət və gəncənərə dəstək. Və salam.